Düşmən qarşısında məğrurluğunu pozmadan dayanıb, vətənimiz, torpaqlarımız uğrunda mübarizə aparmış, öyünüləsi, fəxr ediləsi qəhrəmanlarımız minlərlədir. Beynigid oğullarımızdan biri də şəhid leytinant Məcidov Aqil Aydınoğludur. O, 3 aprel 1998-ci ildə Tovuz rayonunda anadan olub. Məktəbi bitirdikdən sonra uşaqlıqdan arzusu ilə yanıb tutuşduğu Heydər Əliyev adına Azərbaycan Ali Hərbi Məktəbinə daxil olub. Hərbi xidmətdə olduğu müddətcə fərqlənən Aqil döyüş bacarıqlarından istifadə edib, 44 günlük vətən müharibəsi zamanı Füzuli istiqamətində gedən döyüşlərdə düşmənə ağır zərbələr vuraraq onları geri çəkilməyə məcbur edir. Leytinant Aqil Məcidov 27 sentyabrda başlayan vətən müharibəsi zamanı Füzuli istiqamətində gedən döyüşlərdə iştirak edir. Aqil müharibənin başlamasından 10 gün əvvəl ailəsi ilə görüşmək üçün evinə gəlib və sanki şəhid olacağını hiss edilmiş kimi hər kəslə bir-bir görüşərək halallaşıb. Şəhidin döyüş yoldaşları daim onun qəhrəmanlığından, vətənpərvərliyindən danışıb. Vətən uğrunda şücaətlə döyüşən igidimiz sentyabrın 28-də Füzuli döyüşləri zamanı şəhid olub. Azərbaycanın Füzuli rayonunun işğaldan azad edilməsi uğrunda aparılan döyüş əməliyyatlarına qatılaraq şəxsi igidliyi və şücaəti nümayiş etdirdiyinə görə Azərbaycan Prezidenti İlham Əliyevin 25 dekabr 2020-ci tarixi sərəncamına əsasən Aqil Məcidov ölümündən sonra Füzulinin azad olunmasına görə medalı ilə təltif edildi. Qəhrəmanlarımız gələcək nəslinə nümunədir. Onlar öz canlarından keçərək vətən uğrunda döyüşüb. Qanları ilə tarix yazıblar. Şəhidlik uca və müqəddəs bir zirvədir. Şəhidlər heç vaxt ölmür, onlar daim yaşayır. Azərbaycan xalqı tarix yazan qəhrəmanlarını əsla unutmayacaq. Vətən torbağı şəhidləri ilə qalır. Qəbri normalda olsun.